Qara Qarayev sənətinin ildırımlı izləri ilə adlı tədbirimizi açıq elan edirik. Çıxış üçün səhnəyə Qara Qarayev adına Mərkəzi İncəsənət Məktəbinin direktoru, sənətşünaslıq üzrə fəlsəfə doktoru, professor Könül xanım Hüseynova dəvət olunur. Qara Qarayev sənətinin ildırımlı izləri ilə adlı konsert proqramımıza xoş gəldiniz. Bugünkü konsertimizdə ölməz bəstəkarımızın adını daşıyan Mərkəzi İncəsənət Məktəbinin istedadlı şagirdləri və onların tələşik ərsəyə gəlməsində müstəsna xidmətləri olan müəllimləri çıxış edəcəklər. Qara Qarayev sənəti Azərbaycan musiqi mədəniyyətində yeni yolların carçısı kimi çıxışıdır. Yeni janrlar, yeni üslub xüsusiyyətləri, yeni ifadə vasitələri və eyni zamanda da milli musiqi mədəniyyətimizə yeniliklər gətirən, ümumbəşəri dəyərlərlə sıx vəhdətdə olan yeni ifadə vasitələri məhz Qara Qarayevin adı ilə bağlıdır. Qara Qarayev yaradıcılığında əsas ana xətt kimi ilk öncə biz onun qəhrəmanını görürük. O qəhrəman ki, mübarizələrə özünü ataraq, ölsə belə, həlak olsa belə, yenə də öz ideyalarının carçısı kimi qalib qismində əbədiyyətə qovuşmuş olur. Qara Qarayevin müxtəlif janrlı yaradıcılıq nümunələrinə biz baş vurduqda, onun novator xüsusiyyətlərini aydın şəkildə görmüş oluruq. Burada biz fəlsəfi düşüncə tərzi ilə sıx vəhdətdə olan milli elementlərin, eyni zamanda caz və polifonik üslublu nümunələrin Azərbaycan musiqi mədəniyyətinə gətirdiyi yeniliklərlə bir daha yaxından şahid olmuş oluruq. Qara Qarayev Azərbaycan musiqi mədəniyyətində elə bir iz salmışdır ki, ondan sonra böyük bir bəstəkarlıq nəsli yetişib formalaşaraq, indiki dövrə qədər Firəqiz Əlizadə kimi, Elnarə xanım Dadaşova kimi və bir sıra bizim ölməz bəstəkarlarımız kimi dahi bəstəkarlarımızın ərsəyə gəlməsinə müvəffəq olmuşdur. Və mən əminəm ki, bu yaradıcılıq yolu puxtələşməkdə olan gənc nəslin formalaşmasında və Qara Qarayev ənənələrinin bütün dünyada layiqincə təmsil olunmasında böyük rol oynayacaqdır. Sizi bu gözəl konsertimizlə baş-başa buraxırıq və əminəm ki, Qara Qarayev sənətinin yıldırımlı işığı sizə məmnunluq gətirəcəkdir. Eskiz ifa edir Məmmədova Zümrüd, müəllim Gülçin Aslanova.
yaradıcı oyunudur. Yaradıcılıq zirvəsi ümidetməz bir fəzadır. Elə bir fəza ki, insana misli görünməmiş gözəlliklər dünyası yaşadır. Bəstəkarlar dünyası da belə bir dünyadır. İnsana misli görünməmiş gözəlliklər dünyası yaşadan bir dünya. Bəstəkarlar hələ sağlığındaykən əfsanəyə çevrilən fədakar insanlar. Bəstəkarlar Azərbaycan musiqi dünyasında Koroğlu tək düşən qəhrəmanlar, onun inkişafı yolunda özünü kələm tək yandıran ürəklər, onun məhəbbətini ürəyindən Məcnun tək gezdirən musiqi aşiqləri. Düzdür, Azərbaycan musiqi tarixində rəsmi olaraq 18 sentyabr musiqi günü, musiqi bayramı kimi qeyd olunur. Üzeyir dahisinin dünyaya gəldiyi gün. Amma bizim üçün, yəni musiqi dünyasının sakinləri üçün hər bəstəkarımızın dünyaya gəlişi böyük bir musiqi bayramıdır. Çünki bəstəkarın yaratdığı hər bir əsər onun xalqının qiymətli sərvəti, onun xalqının qiymətli əmanətidir. O sərvət ki, milyonlarla insanların qəlbini diqqətə gətirir. O sərvət ki, dinlədikcə insanı dərindən bir düşüncəyə aparır. Və bu zaman ürəkdə leitmotiv kimi bir sual yaranır. İlahi, sən bu bəstəkar adlı möcüzəni necə qüdrətli bir varlıq kimi yaratırsan? Çünki 5 paralel xəttdən ibarət olan sadə not sətrində musiqi sədalarından xaliqələr yaranan varlıqlar Allahın ən böyük möcüzəsi olan bəstəkarlardır. Bəli, bugün də bizim üçün İkiqat bayramdır. 5 fevral Azərbaycan musiqi mədəniyyətinin gözlərinin ağının qarası olan Qara Qarayevin doğum günü və bu gözəl musiqi barigahında onun əsərlərindən ibarət verilən musiqi ziyafəti. Bəli, məhz musiqi ziyafəti. Çünki biz musiqi dünyasının sakinlərinin qəlbinin qidası məhz musiqi sədalarıdır. O sədalar ki, hər bir insanın qəlbini Gürcistana döndərir. O sədalar ki, insanın ruhunu pərvazlandırıb bir başqa dünyaya səyahətə aparır. Bugün biz birlikdə Qarayev musiqi labirintində Don Kixotun səyahətinə, İldırımlı yolların cığırlarına, 7 gözəlin bəhramla dünyasına, qəlbimizdə məskunlaşan Qarayevin məskənlərinə, onun ayaq izlərinin dəydiyi Albaniya, Vietnama, Xəzər dənizinin neft daşları adasına səyahət edəcəyik. Elə sonuncu dediyim səyahət ünvanından başlayaq. Beləliklə, vals. Xəzər neftçiləri haqqında Dastan kinofilminə musiqi. İfa edirlər Samir Əsərli və tələbəsi Ümmət Ziya. Konsertmeister Sevinç Kərimova. Alqışlarımızla onları səhnəyə dəvət.
bəstəkarımız Qara Qarayevdir. Bəstəkarın saldığı məskənlərin bir ünvanı var. Bu ünvan bizim ürəyimiz, bizim ürəyimizdir. Qara Qarayev, əbədi ürək sakinimiz. Qarayev bizim beynimizin döngələrində, qəlbimizin köşələrində, ürəyimizin torpaqlarında məskunlaşan əbədi sakin. Elə bir məskunlaşmış sakin ki, bu həyatda atdığı hər bir addım özündə məna dolu bir yük, məna dolu bir küllət taşıyır. Elə bir addım ki, ardınca gələn, yetişən böyük bir nəslə min bir cığır açdı. Əsl insan, böyük hərflərlə yazan insan. Qara Qarayev, qəlbimizdə, ürəyimizdə əbədi məskən salan insan. İnsan məskən salar məxluqundan musiqi ifa edir Mali Qədimzadə. Müəllim, əməkdar artist Nigar Məlikova. Qarayevin əbədi yaşar obrazları arasında ən çox sevdiyi obraz Don Quixote-dir. Bəstəkarla bu obraz arasında əslində böyük bir uzlaşma əlaqəsi var. Hər ikisi özü-özlüyündə dünyanın cəngavəri kimi çıxış edir. Hər ikisi ədalətsizliyə qarşı mübarizə aparır. Musiqimizin Don Quixote Qara Qarayev. Elmi dildə bunun
çok sadə bir adı var. Altruizm. Ayrıca başqaları deməkdir. Özgələri üçün yaşayan, özünü düşünmədən, ömrünü başqaları yolunda fəda edən adam altruist adlanır. Qara Qarayev məhz belə bəstəkarlardan oldu. Bir gün Qara Qarayevin oğlu Fərəc Qarayevin müsahibələrinin birində bir fikrin kəsişdi. Atam özünü tələbələrinin yolunda fəda etdi. O müəllim olmasaydı, daha çox əsərlərə imza atardı. Musiqimizin Don Quixotu, musiqimizin altruisti, özünü fəda edən Qara Qarayev. Amma o bu ömrü dolu-dolu yaşadı, yaşatdırdı. Ömür səyahətində bir Don Quixot kimi hər kəsin yolunda özünü fəda edib insanlığı öyrədən Qara Qarayev. Beləliklə, Don Quixot simfonik qravürlərindən səyahət. İfa edir Aylin Şirinova, konsertmeister Əliyeva Nazilə, müəllim Cumayev Orxan. Qarayev ruhundan süzülən eşq damlaları, eşqin musiqili damlaları, not sətrində yazılan qara dənərciklər. Əslində onların hər birinin altında bir eşq bulağı qaynayır. Bu eşq bulağından yalnız Qarayev obrazları qidalanmır. Bu eşq bulağından hər dəfə dinlədikcə biz də ovuc-ovuc su içirik. Qarayevdə eşqin hər rəngi var. Həzin eşq, dəli eşq,
eşq, qarşılıqsız eşq. Qarayevdə eşqin fəlsəfəsi var. Onu yalnız Qarayev sevən duyar. Duyar, yaşayar, yaşadar və əbədiyyətə qovuşdurar. Qarayev əbədi eşqin simvolu. Qarayev musiqisindən süzülən musiqi damlaları bizə deyir. Deyir, nə qədər ki sağıq, yaxın gələk yar. Ömrün gülən çağı, sən də gülək yar. Dirilik çeşməsi səndədir Leyli. Məcnun o çeşməsiz təşnədir Leyli. Sənin varlığınla varam mən ancaq, səninlə şad olub gülərəm ancaq. Camalın düşərsə könlümdən uzaq, könlüm viran qalar, könlümdən qıraq. Mən yoxam, mən yoxam, mən sənəm, sənsə mən. Bir könül yurdudur bu iki vətən. Bu könül yurdunda Leyli və Məcnun, Sari və Lenni, Bəhram və Ayşə, Sirana və Raksana əbədi yaşam vəsiləsi qazanır. Beləliklə, Çilon Qaskonyalı müziklından Raksana'nın Ariozası, Qara Qarayevin daha bir eşqnaməsi ifa edir Medina Məcidova, konsertmeister Mətanət Nurulayeva. Прошло, Роксана. Мой бедный друг, у каждого из нас есть незажившая за годы рана. Да, есть и у меня. И все она жива. Она вот здесь, здесь, под письмом заветным. Вы помните, однажды обещали письмо это прочесть когда-нибудь? Нельзя ли? Прочтите. Настал последний час. Зашла моя звезда. Зачем же вслух? Смерть ждет меня. Простите. Но что я? Вы со мной в последний этот час. Ваш образ, дорогой, здесь надо мной витает. Я слышу голос ваш. Больше я
İldırımlı Yollarla baletindən Ehtiraslı Qızın rəqsi. Zinayda Bitkinin işləməsi əsasında ilk ifa. İfa edib Mətanət Nurullayeva. Yavaslı romansı. İfa edir Şahbaz və Nərgiz. Konsertmeister Məmmədova Sevinç. Müəllim Atəş Qarayev. Yeddi Gözəl baletindən Adajov. İfa edir Dəniz Qocayeva. Konsertmeister Nigar İdərli. Müəllim Vaxtang İmanov.
Qara Qarayevin musiqi qalereyası. Onun əsərlərinin həyat pəncərəsindən boylananda gözlər önündə çox möhtəşəm bir dünya mənzərəsi canlanır. Sanki Qarayevin yaradıcılığı bir dünya xəritəsidir. Sanki sən bu xəritəyə boylananda Qarayevin qarış-qarış gəzdiyi, gördüyü yerləri bir bəstəkarın əsərləri ilə yola çıxıb gəzirsən. Çox maraqlı bir hal sezmişəm bu xəyali səyahətlər zamanında. Hər dəfə Alban rapsodiyası, Vietnam süitası, ildırımlı yollarla 7 gözəlin 7 dünyasına səyahət məni məkandan məkana pərvazlandırır. Mən eyni əsərə qulaq astığım halda rəngarəng dünyalara çarpılıram. Bax, budur əsl sənət, əsl sənət əsəri. Bu notlara gözlə baxanda hamı onları qara rəngli görür. Amma Qara müəllim bu notlara qaradan başqa min bir rəng verir. Bu notların ruhunda min bir rəngin palitrası var. Beləliklə, Alban rapsodiyası çıxış edir Qara Qarayev adına Mərkəzi İncəsənət Məktəbinin kiçik tərkibli orkestri bədii rəhbər Nigar Cavadova. Alqışlarınızla.
Qaraqarayev adına Mərkəzi İncəsənət Məktəbinin çift tərkibli orkestri, bədii rəhbər Cavadova Nigar. Yedi Gözəl baletindən Slavyan rəqsi ifa edir Kanun ansamblı. Konsertmeister Sevinç Kərimova, müəllim Əhmədova Bətulə, Slavyan gözəli Dəniz Quliyeva, müəllim Emil Əzizov.
7 Gözəl baletindən Çin Güzəli. İfa edir Günay İsmailova, konsertmeyster Səbinə Eldarlı. Çin Gözəli Zəhra Məmmədli, müəllim Emil Əzizov. Yedi Gözəl baletindən İran Gözəli. İfa edir Amina Ayvazova, konsertmeyster Arzu Səfərova, müəllim Rauf Hüseyinli. İran Gözəli Zəhra Məhmədova, müəllim Tamilla Əliyeva.
Böylesi bir xəzinə, sehirli qələminlə ruh verdin hər birinə. Sənin yeddi gözəlin həvəsi nurlu aləm, baxdıqca hey baxırsan cəmal-i gövhərinə. Nizaminin söz gözəli, Qarayevin not gözəli. Biri sözləriyle, biri səsləriyle biçdi gözəllərin ruhunu. Hind, Slavyan, Çin, Məğrib, Xarəzm, Bizans, İran. Qarayevin məhz budur yaşadan bu dünyada. Gözəllərin gözəl ruhu, musiqidən doğan ruhu. O ruh bizi əfsunlar, əbədi tellə bağlar.
professor, əməkdar incəsənət xadimi Elnarə xanım Dadaşovanı dəvət edirik. Artıq gecəmiz tamamlanır. Mən sizə ancaq axşamınız xeyir deyirəm. Ona görə ki, salamlamamışam sizi. Və mən bu konsertin təsiri altında çox xoşbaxtım. Xoşbaxtım ona görə ki, uşaqlıq çağlarım yadıma düşdü. Mən də çox istərdim buradakı bu gözəl rəqqasələr kimi balet icra edim. Çünki 52-ci ildə balet yazılmışdı və mən 52-ci ildə doğulmuş bir gənc qız özünü balerinada görmək istəyirdim və bu musiqini vurğuluydum. Heç o zaman fikirləşə də bilməzdim ki, haçansa Qara Qarayev mənim müəllimim olacaq və mən onun tələbəsi olacaq. Çox xoşbaxt çağlar idi. Bugün bu axşamın təşkilində hər kəsin kimin ki əməyi keçib və bizim bu çocukların, valideynlərin, müəllimlərin əməyini görməmək mümkün deyil. Ürəklə, sevgi ilə, ümumiyyətlə uşaqlarımıza yönlənmiş nə varsa, sevgi ilə yoğrularsa, onun nəticəsi də olacaq. Bizim özümüz Qarayevin sinfinə o sevgini görmüşdük. O bizə bir atalıq qayğısıyla yanaşırdı. Mən bir günləri çıxış etmək istəmirdim. Könül xanım mənə deyəndə dedim, məmnuniyyətlə çıxış edərəm. Ona görə çıxış edərəm ki, bəzi məktəblərə baxanda insanın qolu qanadı sınır, baxırsan ki, mədəniyyəti, incəsənəti bir gəlir mənbəyinə çevirmək istəyirlər. Amma mədəniyyət gəlir mənbəyi deyil, tərbiyədir. Və əgər biz bu günləri, belə bir məktəbləri yaşatsaq, müəllimlərin qayğısını o babalar görsə, valideynlər də xoşbaxt olsalar ki, onların uşaqları çox yaxşı əllərdədir. Müəllimin adı çox məsuliyyətli addır. Görün, neçə illərdir, 40 ildir, bəlkə də çox. Müəllimimizin üzünü görmürük. 82-ci ildə dünyasını dəyişmişdi. Amma bugün də bizim ürəyimizdə o müəllimin sevgisi, o müəllimin qayğısı, o müəllimin bizə ötürdüyü biliklər, savad, münasibət içimizdə yaşayır. Və biz enə bilmirik. Planka deyirlər, onu endirə bilmirik. Mən Könül xanıma, bugün aparıcılıq edən gözəl müəlliminizə, Nərgiz xanıma dərin minnətdarlığımı bildirmək istəyirəm. Siz valideynlərə, siz babalara, bütün müəllim heyətinə. Mən onu demək istəyirəm sizə ki, babalarınız çox yaxşı əllərdədir. Mən bunu bu günləri əminliklə deyə bilərəm. Çünki sevgi var. O uşaqlara dərin sevgi var. Təkcə bilik azdır. Biliyin qarşısında sevgi olmalıdır. Bir də mənəviyyat. Mənəviyyat olan yerdə hər şey olacaq. Könül xanım, zəhmət olmasa səhnəyə. Mən Könül xanımla çiyin-çiyinə Bakı Musiqi Akademiyasında çalışıram. Könül xanım gözümüzün qabağında tələbədən müəllimə, ondan sonra müdafiə elədi və öz üzərində çalışan bir insandır. Könül xanım sizin üçün tapıntıdır. Siz valideynlər udmuşsunuz. Mən bunu çox səmimi deyirəm. Mən heç vaxtı düşünmədiyim şeyi, hiss eləmədiyim şeyi demərəm. Könül xanım, təşəkkür edirəm. Bu günləri çox gözəl əllərdədir. Əminliklə deyirəm.
uzaqlara gedə bilər, çox yüksəklikləri fəth edə bilər. Qara-qara təbrik edəsək, elə gəmilər var ki, limanda dayanır. Elə gəmilər də var ki, onlar həmişə səyahətdədir. Səyahətiniz uğurlu olsun. Təbrik edirəm. Bizim müəllimlərimizin ünvanına, bizim istedadlı şagirdlərimizin ünvanına belə sözlər ünvanlandı. Çox minnətdaram. Siz mənim müəllimim olmuşsunuz. Mən böyük qürur hissi duyuram. Sizin bacınız, professor, elmlər doktoru, pedaqoji elmlər doktoru, Azərbaycanda nadir alimlərdən biridir. Minarə xanım mənim oponentim olubdur. Gözəl bir ailənin nümayəndəsisiniz. Mən də oradan da fəxr hissi duyuram ki, bizim konsertimizə təşrif buyurdunuz və bu gözəl qiymətli sözlərinizi bizim valideynlərimizə, dəyərli izləyicilərimizə ünvanladınız. Konsertin təşkilində bizim hörmətli musiqişünasımız, istedadlı, bacarıqlı, zəngin dünya görüşünə malik Nərgiz xanım Kərimovaya dərin minnətdarlığımı bildirirəm. Həm burada bir tanı belə, istər video roliklərin hazırlanması, rəqs səhnələrində onun xüsusi bir münasibəti, təşkili, hər bir şey aydınca duyulurdu. Sizə dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun, əziz valideynlər. Hər zaman Qarayev işığının ətrafında olun və Qarayev sənətinin işıltıları hər zaman bu məktəbdə bərk olsun.